Ya Rəbb, ya İsa-Məsih, biz yenə də bugün, ya Rəbbim, sən huzurundayıq, Ata Tanrı. Biz yenə də, ya Rəbbim, sənin ətrafına, səni izzətləndirmək üçün yığışmışıq, ya Rəbbim. Sənə hər şey üçün minnətdarlığımızı bildirmək üçün yığışmışıq, ya Rəbbim. Ya Ata Tanrı, hər birinin ürəyi sənə bağlıdır, həyatı sənə bağlıdır, Ata Tanrı. Bunun üçün sənə minnətdaram. Ya Rəbbim, ürəyimizin qapılarını döyürdün, ya Rəbbim. Sən elə bir səbirlə bizi gözləyirdin ki, bunun üçün sənə minnətdaram, Ata Tanrı. Sən bizdən uzaqlaşmadın. Biz səndən uzaqlaşdıq, amma sən uzaqlaşmadın. Biz səndən qaçdıq, amma sən qaçmadın, ya Rəbbim. Sən hər zaman yanımızda oldun. Sən hər zaman əl tutdun. Hər zaman kömək elədin. Hər zaman düzgün istiqamətə yönləndirdin. Bunun üçün sənə minnətdaram, Ata Tanrı. Ya Rəbbim. Sən möcüzələrlə dolusan, Ata Tanrı. Sən o küçələri keçdikcə istirab çəkərək, hər kəs tərəfindən nifrət olunaraq, hər kəs tərəfindən döyülərək, söyülərək. Amma sən yenə də o istirabı keçdin hər birimiz üçün. Hər birimiz üçün, ya Rəbbim. Bir dəfə də olsun, ya Rəbbim, sən mənə görə şübhə eləmədin. Bunun üçün sənə minnətdaram, Ata Tanrı. Sən bizi özəlləşdirdin özünə. Bizi öz xalqın elədin, öz evladın elədin. Sən bizi özünlə birləşdirdin. Sənə minnətdaram bunun üçün, Ata Tanrı. Sənin o qədər bizim üçün vədlərin var idi ki, sənin o qədər bizim üçün gözəl naz neymətlərin var idi ki, ya Rəbbim. Sən bizə görə o qədər ümid bəsləmişdin. Hər birinə nail oldun o çarmıqda, ya Rəbbim. Öz məhəbbətini hər birimizə göstərərək, öz fədakarlığını hər birimizə göstərərək, Ata Tanrı. Bunun üçün sənə minnətdaram, ya Rəbbim. Ya Rəbbim. Bugün sən, ya Rəbb, ya İsa-Məsih, sənin huzuruna gəlib səni izzətləndirirdik. Sən də məbəddə, ya Rəbbim, hər kəsə toxunaraq, hər kəsə öz şəfasını verdin. Hər kəsə toxunurdun. Hər kəsin ürəyini fəth eləyirdin. Hər kəsin ağlını, düşüncəsini fəth eləyirdin. Çünki sən sevgi dolu atasan, fədakar atasan. Bunun üçün sənə minnətdaram, ya Rəbbim, ya İsa-Məsih. Ya Rəbbim, hər bir kəsi sən huzuruna qaldırıram. Hər bir yaşlı anamızı, hər bir bacımızı, hər bir qardaşımızı. Ya Rəbbim, şəfaya ehtiyacı olan hər kəsin, ya Rəbbim, ruhuna toxun. Ən birinci sağlam ruh, hər birinin bədənində sağlam ruh olsun. Hər birinin düşüncəsi, həyat tərzi sağlam olsun. O sağlamlıq yalnız səndən gələn bir şeydir. Çünki həyat mənbəyi səndədir, ya Rəbbim. Sənin o kəlamvın, həyat verən suları bizim içimizə dolarkən, biz o həyat mənbəyinə malik oluruq, ya Rəbbim. Yalnız səndə böyüyərək, ya Rəbbim. Yalnız sənlə birləşərək, ya Rəbbim. Biz o həyata malik oluruq. Bizdə olan hər bir şey səndəndir. Sən bizə nə verdinsə, o hamısı sənin xeyir-duandır, ya Rəbbim. Bizim gözümüz heç nədə yoxdur. Nə pulda, nə varda, nə dövlətdə, nə sərvətdə, nə maşında, nə evdə, ya Rəbbim. Gözümüzü sənə tikmişik. Sənsən bizim sipərimiz. Sənsən bizim qalxanımız. Sənsən bizim, ya Rəbbim, ya Rəbbim. Yeməyimiz, içməyimiz, gözümüzün işığı, qulağımızın səsi, dilimizin, ya Rəbbim, sədası sənsən, ya Rəbbim. Bizi də sən yaratdın. Bizim ətrafımızda olan əzizlərimizi, sevdiklərimizi sən bizə verdin. Əlimizin bəhrəsini sən verirsən, ya Rəbbim. Ürəyimizin sevincini sən verirsən, ya Rəbbim.
Bunun üçün sənə minnətdarıq ata Tanrı. Bunun üçün sənin hüzuruna gəlib ya Rəbbim diz çökürük. Başımızı əyib əllərimizi sənin hüzuruna qaldırıb ya Rəbbim sənə minnətdaram deyirik. Ya Rəbbim, ya İsa Məsih, ata Tanrı. Hər bir evin ehtiyacını, problemini sən bilirsən. Sən hər kəsin ürəyini bilirsən. Hər bir ürəyin iniltisini, sızıltısını bilirsən, ya Rəbbim. Hər bir düşüncəsini, hər bir arzusunu bilirsən, ya Rəbbim. Onların hər birisini sənin hüzuruna qaldırıram, ya İsa Məsih. Hər birinin üzərində sənin iradən olsun. Hər birinin evində sənin məhəbbətin bərqərar olsun. Ruzun, bərəkətin onların evində ya Rəbbim möhürlənsin. Heç bir sənin evladın əl uzadaraq qalmasın. Amma hər zaman, hər bir ehtiyacını ya Rəbbim sənin tərəfindən ödənilsin. İsa Məsihin adı ilə. Borcda olan, borclarda ya Rəbbim kölə kimi qalan hər bir kəsi sən hüzuruna qaldırıram. Ya Rəbb, ya İsa Məsih. Borcların köləliyindən azad elə. Kreditlərin köləliyindən azad elə, ya Rəbbim. Qoy heç bir vaxt düşüncəmiz, heç vaxt ağlımız borca getməyək. Qoy hər zaman sənin hüzurunda diz çökərək səndən diləyək. Sən yox yerdən var eləyən atasan, ya Rəbbim. Ya Rəbbim. Hər bir hamilə qadını sən hüzuruna qaldırıram. Onların içində olan o bətnində, ya Rəbbim, xeyir dualandırdığın evladlarını sən böyüt. Sən onları xeyirli evlad elə. Sən onlara, ya Rəbbim, can sağlığı ver. Sən onları düzgün inkişaf elətdir, ya Rəbbim. Hər bir qadına güc ver o evladı dünyaya gətirməyə. O dünyaya gəlməmiş evladın hər bir ehtiyacını sən ödə, ata Tanrı. Hər bir ya Rəbbim, münasibəti sən hüzuruna qaldırıram. Ər, arvad münasibəti, ata, bala münasibəti, ana, evlad münasibəti, ya Rəbbim. Qoy hər bir münasibətə sənin səliqən, səhmanın olsun. Sənin tərbiyən, əxlaqın olsun. Hər bir münasibətdə birlik olsun. Bir-birini anlama ruhu olsun. Qoy hər bir münasibətdə ən başlıca məhəbbət olsun, ya Rəbbim. İsa Məsihin adı ilə. Ya Rəbbim. Hər bir kişini sən hüzuruna qaldırıram. Siqaret audəçisi olan, pis söyüş söyən, natəmiz sözlərlə ağzını açan, zina ruhu ilə dolu olan. Ya Rəbbim, onlar kölədilər. Onlar bu dünyanın köləsidirlər. Çilkabın, günahın köləsidirlər, ya Rəbbim. Onlar azadlığa ehtiyacı var, ya Rəbbim. Bizim imanımıza görə. Onlara öz azadlığını ver, ya İsa Məsih. Onları bu köləlikdən azad elə. Onlara azad ruh ver. Onlar bunlardan tamamilə azad olaraq, ya Rəbbim, öz daxili ehtiyaclarını kənarda deyil, dünyada deyil, səndə axtarsınlar. Ata Tanrı, ya Rəbbim, necə ki sən bizi səbirlə gözləyirdin, necə ki sən bizi, ya Rəbbim, səbirlə, ya Rəbbim, sənin yanına gəlməyini, sənin hüzurunda diz çökməyini, sənə, ya Rəbbim, iki əlimizi qaldıraraq təslim elədiyimizi səbirlə gözləyirdinsə, ya Rəbbim, bizə də o səbri ver ki, ya Rəbbim, biz səbirlə və mütülüklə bizim yaxınlarımızı, bizim əzizlərimizin xilasını gözləyək. Ya Rəbbim, bizə nəsib elə ki, biz onların xilasını görək. Biz onların sənin hüzurunda diz çökərək, əllərini sənə qaldırıb təslim olmaqlarını görək. Ya Rəbbim, ata Tanrı, yalvarıram sənə. O günü bizə nəsib elə. Onu görməyi,
bizə nəsib elə. Onlar necə səni çağırırlar ürəkdən, qəlbdən. Necə ki, İsa Məsih, sən mənim tanrımsan, atamsan. Sən mənim varımsan, dövlətimsən, xilaskarımsan. Dilindən iqrar elədiklərini, ya Rəbbim, bizə eşitməyə nəsib elə. Yalvarıram sənə, Ata Tanrı. Bu yalnız sənə mümkündür. Yalnız sənə mümkündür. Biz onları, ya Rəbbim, sənin axan suların kənarında böyüyən ağaclar kimi bəhrə gətirən görməyə nəsib elə. İsa Məsihin adı ilə. Ya Rəbbim, hər bir insanın xilasını istəyirəm səndən. Bizə, ya Rəbbim, o azad ruhu ver. Sən bizə qorxu ruhu deyil. Sən bizə, ya Rəbbim, o azad ruhu verdin ki, biz hər kəsə sənin, ya Rəbbim, kəlamını, sənin müjdəni müjdəliyə bilək. Ya Rəbbim, bizə o ruhu ver ki, biz hər kəsə müjdəliyə bilək. Biz hər kəsə içimizdən, daxilimizdən səni görsədə bilək. Ağzımızı açarkən qoy hər kəs sənin işığını görə bilsin. Sənin kəlamını eşidə bilsin. Bizim hərəkətimizdə, düşüncəmizdə, bizim, ya Rəbbim, hər bir hərəkətimizdə səni görə bilsinlər. Bizə müdriklük ver, ya Rəbbim. Sənin müdriklüklə bu dünyaya və bizimlə danışan, bizimlə görüşən, bizimlə üzbəyüz gələn hər kəsə səni göstərə bilək. Qoy Azərbaycana sənin oyanışın gəlsin. Kəlamvın oyanışı gəlsin. Azadlığın oyanışı gəlsin. Tövbənin oyanışı gəlsin. Ya Rəbbim, yalvarıram sənə, Ata Tanrı. Ayrılmaq istəyən və yaxud da, ya Rəbbim, gedib özü üçün düzgün olmayan arzuları öz başında, nə bilim, düşünən, fikirləşən hər kəsi sən hüzuruna gətirirəm, ya Rəbbim. Sən birləşdirən hər kəsi. Sən kəlamın deyir ki, insan qoy ayırmasın. Qoy hər bir qadın, hər bir kişi ayrılmaq istəyən birinci sən hüzuruna gəlsin. Ya Rəbbim, səni eşidə bilsin. Sənin kəlamını görə bilsin, duya bilsin. Çünki onlar elədiyi bir şey düzgün deyil. Onlara düzgün, ya Rəbbim, istiqamət göstər. Yalvarıram sənə, Ata Tanrı. Qoy iblis onları öz buxoruna belə kölə kimi vurub öz yalanında aldatmasın, ya Rəbbim. Vurulğan kimi öz yalanına onları bürüyüb, ya Rəbbim, günaha salmasın. Ata Tanrı, kömək elə o hər kəsə. O addımı atmaq istəyən hər kəsə kömək ol, ya Rəbb, ya İsa Məsih. Ya İsa Məsih. İş axtaran hər kəsə, ya Rəbbim, sən elə bir iş yetir ki, Ata Tanrı, qoy iş səndən uzaqlaşdırmasın, daha da sənə yaxınlaşdırsın. İsa Məsihin adı ilə. Hər kəsə gücünü ver, qüvvətini ver, ya Rəbbim. Maral kimi olsunlar, qartal kimi olsunlar, ya Rəbbim. Ata Tanrı, ya İsa Məsih, səndən istəyib səndən yalvarıram, ya Rəbbim. Subayları sən hüzuruna qaldırıram, Ata Tanrı. O qədər gözəl subay qızlarımız, subay oğlanlarımız var ki, ya Rəbb, onlara öz yarım bədənlərini getir, ya Rəbbim. Qoy sən xalqın törüyüb çoxalsın. Qoy, ya Rəbbim, onların yarım bədənləri səndən olsun. Bu dünyadan deyil, ya Rəbbim, onları dünyaya aparmasın. Qoy səndən olsun ki, sən daha da birləşərək səndə daha möhkəmlənsinlər. Hər bir ailənin anbarını sən doldur. Hər bir evin ehtiyacını sən ödə, Ata Tanrı. Sən bilirsən kimin nəyə ehtiyacı var. Ya İsa Məsih. Sən bizim həyatımızın hər bir anında iştirak eləmək istəyirsən. Çünki sən Ata Tanrısan və sən öz evladını
hər bir anında görmək istəyirsən. Hər bir xırda da olsa, böyük də olsa, hər bir şeydə onun iştirak eləmək istəyirsən. Ya Rəbbim, ya İsa-Məsih. Məktəbli uşaqlara kömək ol, ya Rəbbim. İnstituta gedənlərə kömək ol, ya Rəbbim. Qoy sən xeyirdan onların üzərindən heç vaxt əksik olmasın. Ya Rəbbim, əskərliyə gedən hər bir evlada xeyir dua ver. Qoy sənin əlin hər zaman onların üzərində olsun. Qoy sənin ehtişamın, ya Rəbbim, onları gedib gələnə kimi, ya İsa-Məsih, onları işıqlandırsın. Onlar harda olurlarsa olsunlar. Qoy sənin, ya Rəbbim, sənin müqəddəs qanına bürünsünlər. Hər zaman və hər vəziyyətdə İsa-Məsihin dir adı ilə. Ya Rəbbim, qoy bizim maliyyəmiz sənə işləsin. Sənin səltənətivin genişlənməsinə işləsin, ya Rəbbim. Ya İsa-Məsih. Biz səni çox sevirik, Ata Tanrı. Sənə hər zaman ehtiyacımız var. Səni hər zaman gözləyirik. Bugün də, ya Rəbbim, diz çöküb sən hüzurundayıq və səni gözləyirik, müqəddəs ruh. Ya Rəbbim, hər birimizdə bir bacarıq, bir səriştə var, ya Rəbbim. O bacarığı, səriştəni üzə çıxart ki, ya Rəbbim. Qoy sənin adın izzətlənsin. Ya Rəbb, sənə hər şey üçün minnətdaram, Ata Tanrı. Var olan, var olacaq və hər zaman eyni Ata. Sevən, sevilən, hər zaman ürəyimizdə olan Ata. Dilimizdə olan Ata. Qəlbimizdə olan Ata. Həyatımızı dolduran Ata. Sənə hər şey üçün minnətdaram, ya Rəbbim. Sənin o həyat mənbəyin olan sularına bizim hər birimizin evini doldur. Həyatını doldur, dilini doldur, ürəyini doldur, ya Rəbbim, ya İsa-Məsih. Sənə hər şey üçün minnətdaram, ya Rəbbim. Qoy bizim evlərimizdə, ya Rəbbim, sənin oyanışın, Kəlamvın oyanışı, tövbənin oyanışı gəlsin. Hər kəs səni axtarsın. Hər kəs sənin hüzurunda diz çöksün. Hər bir əl, hər bir ürək sənə təslim olsun. İsa-Məsihin dir adı ilə, ya Rəbbim. Sənə hər şey üçün minnətdaram, ya Rəbbim. Ya Rəbbim, ya Rəbbim.